Dostlar, bizim şarmiyə Bakıda heç nə çata bilməz. Kim nə deyir desin. Bax, şarma ilə kimsə mənə kəllə-kəlliyə gəlməz. Şarma bizdə nömrə 1-də. Yəni bizim şarma mükəmməldir. Hataya gəlincə isə dostlar, hər bir söz yazır. Hatay filan yerdə belə idi, Hatay belə idi. Biz Hatayı öz üsulumuzda olaraq veririk. Biz yəni belə veririk. Bizim şəraitimiz buna uyğundur deyə bunu belə veririk. Kimsə orada yazmasın, mən belə yedim, belə yedim. Yedim, orada ye, nuş olsun sənə. Amma şarma, şarmaya cəhər, şarma başqa məsələ. Şarma nömrə 1-dir bizdə. Hatay bizdə bəyənənlər var, yeyirlər, heç kim yəni narazılıq eləmirlər. Yaxşıdır, pis deyil, qəşəngli gedir. Özüm də yeyirəm. Mən ən çox şarma üstünlüyü verirəm. Şarma bizdə nömrə 1-dir ona görə. Yolunuzu gözləyirik.